Sizin nerede? Sizin şaşak birerse meşemesi. Eyvallah. Anama invalid anama. 20 bin haksız yerde mezbur köçür. 20 bin pul kasıptı. Mahir Esadli hakim. Sonra şimdi siz bu arabada ara parası dedi. Prezident de barandı. Prezidentimiz hemşe desteklemişik. Sağ olsun. Hemşe sesimize ses verir. Aparan prezidentimizden kömek istedim. Aladdin mezun oldu. Fridin. Almanlar da Fridin. Buyur sormuş sen beni koyuyorsun. Almanlar da Fridin. İnanırsan bize imkan vermiyor yaşamak. Evimiz de bağlamış, ev vermiş onu. Bizim yaşamaya yerimiz yoktu. Gelin. Düşmüşük, vətənimizi əlimizdən alıblar. Bizim düşmənimiz ermənidir, erməni torpağımızı əlimizdən aldı. Bəs indi burada niyə bizə imkan vermirlər yaşayaq? Bura ki bizim öz torpağımız, canımızdır, ciyərimizdir. Öz vətənimizdəyik, niyə bizə belə zulüm verirlər? Biz gör nə zulüm çəkirik. Biz zəngər, bütün qərarları onu qeyd edirik. Prezidentimizin xəbəri yoxdur. Bunu prezidentimizə bizim səsimizi çatdırmırlar. Sizə yalvarırım, çatdırın. Bizə bir köməkli yerəsin. Bura bax, belə xəstəyin pul kəsimizdir. Prezidentimizə biz kömək istəyirik. Bizim imkanımızdan ancaq onlar. Şəhmanlar özgən aqlarına. Köməkimiz yoxdur. Oradan görəcək. Buradan imkan vermirlər görə. Yuxey, niyə kəsirdə biriniz gələdiniz ki, bu tarzda niyə yatırsan bu kışın günüsü? Taksi şoförü bizə pulsuz yatırıb bizə. Mən qalxdım bura avtobus, mən ona baxıb məndən pul almayayım. Dünən saat 5-dən mən küçələrdəyəm, parklardayam. Qardaş, bax. Bir istəyəcək onların çayını tapmayı bu işməyə. Bax. İndi niyə bıraxmırsan sən mən çək? Öz səsimi səs versin. Prezidentim görsün ki, bana belə zulüm verirlər. Bax, qardaş. Bax. Gəl, gəl keç. Məni vurub öldürəcəksən, o çəkilişi çəkəcək. Mən onsuz zətən yaşaya bilmirəm, ölməliyəm. Vur öldür, qoy çəksin. Gəl, gəl. Heç kim ona sən qabanına çıxa bilməz. Operasiya məhkəməsi hasılı olacaq. Heç kim sən qabanına çıxa bilməz. Hayır, əsadlı. Heç kim vur, vur öldürmə. Vur, onsuz ölmək istəyirəm, vur öldür. Canınızdan bezmişim ki. Mən niyə vuram? Onda da çəkil, qoy görsün. Qoymursan axı görən. Olmaz da onsuz. Olmaz. Niyə olmur? Ben kız dedi ki, bu mektuplarınıza bir pes penah getiren olubdur, böyle neterdi mi? Gülə gülə, mecazi mənada. Təəssüflər olsun ki, prezidentimizə çatdırmırlar bunları. Təəssüflər olsun ki. Mənim sənə qurbanım, mənim səsimə səs, mənim səsimi prezidentimə çatdırmırlar. Mən heç kimdən köpək eləmək istəmirəm. Bir dənə prezidentimdən istəyirəm, bir dənə prezidentimə penah getirmişəm. Prezidentimə çatdırın mənim səsimi. Hara yazıram, hara gedirəm, elə bilər, qəbul elə bilər. Dünəndən mən parkda yatmışam. Niyə bir dəfə maraqlanıb demir ki, bunlar niyə belə küçədə qalırlar? Və o xəstəyə yazıq döyüb 90 yaşındakı xəstəyə küçədə qalır. Çəkin də vermişəm. Ödəniş çəkin də vermişəm. Sizdən artıq dərəcədə, mən demirəm dövlətimiz yoxdur. Dövlətimizə bizim səsimizi çatdırmırlar. Prezidentimizə çatdırmırlar bizim səsimizi. Bizim səsimizi heç bir yerə çatdırmırlar. Bax, bu belənsi ki, köməkçiləri var, bu belənsi ki, deyir mənim qohumlarım var. Bax, bunlar bir imkan vermir biz səsimizi çatdıraq. Bizim səsimizi prezidentimizə çatdırın, bizim səsimizi nazirlərimiz eşitsin. Biz həmişə prezidentimizi dəstəkləmişik, biz həmişə onun nə desə ona səs vermişik. Həmişə onun dəstəkləmişik, amma prezidentimizə bizim səsimizi çatdırmırlar ki, prezidentimiz görsün ki, biz nə zülüm çəkirik, biz nə zülümlərdə yaşayırıq. Prezidentimiz cəmatı türmələrdən azad eləyir, buraxır, açıq... Sonra təzən tutur. Hə, açıq şey verir ki,
Qoca mahat gelsin, yaşasın. Ama bunlar istiyor ki bizi tutsun içeri salsın. Bunların fikrinde odur. Yaxşıdır, məncə yaxşıdır. Tirazlı bələdiyyənin sədri Omarov Sarvan İlyas oğlu. Məhkəmə Mahir Əsədli qərar verəndə hətta dedi ki, bələdiyyənin verdiyi araçlara əsasən qətnaməni oxudu ki, 20 min bizim ailə üzvlərindən 5 nəfərdən alınsın, ona verilsin. Almanmadov birincinə. Bax bu. Asma xəstəliyidir. Nəndir? Asma xəstəsidir. Biraz oyna, dur. Məktəbdə oxuyur. Bir uşağımız var, bir dəqiqə. Yox, üçdür. Məktəbdə oxuyur, axırıncı uşaqdır. Məktəbdə oxuyur, asma xəstəsidir. Məktəbdən yayınıb ki, mama, mən dərsimi oxuya bilmirəm ki, 20 minə nəyindən verəcək? Mən getmirəm, deyir məktəbə. Müəllim zəng eləyir, ağlayır ki, mən xəstəyəm. Mən bu uşağın asma xəstəsiyəm. 6 nömrəli xəstəxanada həkimlər bunu pulsuz götürdü, yatızdırdı. Ki sizin imkanınız yoxdur. Buna müalicəni pulsuz elədilər. Amma indi bu uşağı məktəbə qoymur, məktəbə getmir. Niyə deyirəm məktəbə getmirsən? Abla sən get. Deyirəm amma mən dərsimi oxuya bilmirəm. Çünki deyir fikir məni öldürür. Bizi 20 mini nəyinə verəcək? Bizim evimizi də əlimizdən alırlar. Bizim torpağımızı elimizdən alırlar. Biz məktəbə nəyə gedim deyir. Tamam məktəbə nəyə gedim? Gedək deyir, prezident aparatının qabağında çadır quraq, orada qalaq. Bizim başqa çarəmiz yoxdur. Mahir Əsədliyə dedim dünən, dedim evi də verəm sənə. Qalan 10.800 kəsibsən ki, söz verirsən ki. Biz ta gedəsi deyilik, tökülüb qalacaq burada. Get orada şeyini Maliş Qarayev, qalq hakimi nə qərar kəssə, biz onu rədd eləyəcəyik. Cəllat kimi kötüyə qoyacaq, baltamızın sağı da kəsir, solu da kəsir. Biz elə bir ki, həmən 10.800 ona yükləyəcəyik. Əliyə və Rəhmana, mənə ailə üzvlərinə. Belə o haqsızlık harada yanır, qardaş. Bunu istimailəşdirir. Sizdən xahiş edirəm, artıq dərəcə. Belə olmaz, qardaş. Bunu prezidentimizə çatdırın.